Abşeron rayon tədbirlər planına əsasən Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Novxanı kənd 28 nömrəli Körpələr evi uşaq bağçasında 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Şənliyi möhtəşəm şəkildə qeyd edildi. Tədbirdə Nuruzlu körpə fidanlar və bağçanın pedaqoji kollektivi iştirak edib. Tədbirin aparıcısı tərbiyəçi müəllim Şahnaz Əliyeva tədbir iştirakçılarını və körpə fidanları salamladı. Aparıcı Həmrəylik Gününün əhəmiyyətindən danışaraq vurğuladı ki, Ulu Öndər Heydər Əliyevin müəllifi olduğu Azərbaycanlılıq ideologiyası nəinki Azərbaycanlıları, ölkəmizdə yaşayan bütün xalqları, dünyada yaşayan soydaşlarımızı vahid ideya uğrunda birləşdirib. Əminliklə demək olar ki, bugün dünyanın harasında yaşamasından asılı olmayaraq, hər bir Azərbaycanlı Azərbaycan dövlətinin özünün vətənini hesab edir və ölkəmizi dünyaya təbliğ edir. Daha sonra tədbir körpə balaların maraqlı çıxışları ilə davam etdi. Şaxtababə və Qarqız maraqlı səhnəciklərlə, oyunlarla hər kəsi şənləndirdilər. Təbii ki, həmrəylik deyəndə həmişə Azərbaycanın birləşməsi, bütövlüyü uğrunda olub və həmrəylik günümüzün məhz tarixi də elə o gündən yaranır. Və mən inanıram ki, və bunu arzu edirəm, ümid edirəm ki, inşallah başladığımız nöqtədən son nöqtəyə qədər gedib bütöv bir Azərbaycanın vətəndaşları olaraq. Bu hamımızın ən ümidə arzusudur və mən inanıram bu arzumuz həyata keçəcək. Və bizim də borcumuz öz növbəsində yetişdirdiyimiz övladlarla, boyu boşa çatdırdığımız uşaqlarla bu arzunun gerçəkləşməsinə daha bir təkan verməkdir. Nə qədər vətənpərvər ruhda övlad böyütsək, vətənimiz o qədər çox olacaq, bütün dünyaya yayılacaq. Azərbaycanlılar Azərbaycanın tarixi torpaqlarından çıxırlar. Digər ölkələrdə, Avropada, Asiyada, Amerikada yaşamalarından asılı olmayaraq bir Azərbaycan olurlar. Yəni bu qürur verici bir hissdir. Mən fəxr eləyirəm ki, biz həmrəylik gününü qeyd edirik. Mən fəxr eləyirəm ki, biz birlikdəyik. Cəmilə Nəsirqızı, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.